Ən çox güllə jestindən istifadə olunmalıdır. Güllə jesti bu jestdir. Nə aşağı səviyyəli olmalıdır, nə yüksək səviyyəli olmalıdır. Tam göbəyin hizasında bu səviyyədə dayanılmalıdır. Bir satıcı, əgər bir məhsul haqqında belə danışırsa, heç bir analiz eləmədən məhsul ala bilərsiniz. Düz danışır. Özündən əminlik jestidir. Əgər belə artıq bu jest dodaqları doğru qalxsa, yüksək egonu göstərir. Bud, baldır və diz hissələrinin fərq yoxdur şalvar və yaxud da ki ətəkdədir. Həmin şəxsə tərəf istiqamətli olması ona qarşı olan marağını göstərir. Dizin istiqamət nöqtəsi var. Dizin istiqamət nöqtəsi marağı bildirir əslində. Hər zaman ayaqları ayağın üstünə qoymaq qapalı jest deyil. Sağ ayağı özüdür. Özünün üstünə qoysa deməli maraqlı deyil. Sol ayağı qoysa artıq deməli maraqlıdır. Burada digər jestlər də var. Məsəl üçün sağ ayaq sol ayağın üstündədir, amma sol əl sağ əlin üstündədir. Bir-birini tamamlamır bədən. Və bu o deməkdir yalandır. Saxta bir jestdir. Bədən simmetrik olmalıdır. Qarşı-qarşıyadırsa əgər, qarşı-qarşıya olduğu zaman sağ tərəf açıqdırsa, o münasibətə açıqdır deməkdir, saçın sağ tərəfi. Sol tərəfi açıqdır, sağ tərəf bağlıdırsa, səndən gələn münasibəti bağlayan başqasının açıqım deməkdir. Əgər həmin şəxs həmin adamın solundadırsa, onda sol açıq olmalıdır, sağındasa sağ açıq olmalıdır. Təzim jestindən əyilirsə bir qadına doğru danışarkən, fərqi yoxdur, dostu və s. marağı var. Kiçik də olsa maraqdır. Bədən dilində yeganə iki orqan var ki, əsla yalan demir. Gözlər və əllər. Əslində, məntiqli qərarlarımızı nə üçün veririk? Yaxşı hiss eləmək üçün. Bu nə deməkdir? Məntiqlərimizə, hisslərimizə xidmət edir. Əslində, hər şey hisslərimiz üçündür. Yəni, gözlər həqiqətində həm qəlbin, həm beynin aynasıdır. Təbii ki, o əzəlləri doldurur və əzəllərin hərəkətində maniyə yaradır. Amma mikro ifadələr nə dərəcədə də bloklansa da, göz heç vaxt əsla bloklanmır. Az öncə dediyim kimi, gözlər qəlbin və hisslərin aynasıdır. Pasiyentlərim qorxaraq gəlirlər ki, hərəkət eləməyə qorxuram, bilmirəm nə edim, hər şey tutacaqsınız, belə qapanıb qalırlar. Əslində onun özü belə bir mənadır. Deməli, çox dərində gizlətdiyi bir travması var. Bir çox bədən dil təlimçiləri, bir çox kitablar məlumat verir ki, göz təması qurun əladır. Necə quraq amma demirlər. Deyirlər ki, gözlə üzbəyüz gəlin, gözə baxın. Əslində bu düzgün deyil, ayna neyronları narahat olur, təkrarlamaqdan bezir. Çünki artıq eyni adam olmadığımızı və sizin hərəkətlərinin, mənim hərəkətlərimin uyğun olmadığını bilir və göz kontaktını birbaşa qırır. Qırdığı zaman da artıq aradakı ünsiyyət də qırılır. Göz təması qurmağın ən gözəl yolu ya iki qaşın ortasından baxmaq ya da çənəyə baxmaqdır. Mən bayaqdan sizin çənənizə baxıram, amma elə bilirsiniz ki, göz təması qurmuşam. Bura baxmaq artıq kontrolu ələ almaqdır, idarəci və dominant birisinizsə. Əgər müdür və yaxud da ki, lidersinizsə, hə, bura baxmaq olar. Əgər səmimi bir söhbət istəyirsinizsə, səniyə baxaraq hərəkət edə bilərsiniz. Əgər həqiqətən vurucu bir söz deyəcəksinizsə, ondan öncə susmaq lazımdır. Qalxıb, o yüksəlməyin effektini öldürmək lazım deyil. Dayanırsınız belə, baxın. Baxmadılar, diqqət dağılmışdı, telefonla oynayırdı məsəl üçün. Nə deyir? Görəsən, nə deyir? Diqqəti bura gəldi artıq.